Herkese salam değerli Məşxana izleyicilerimiz, kanalımıza abone olup beğenmeyi ve etrafınızda paylaşmayı unutmayın. Eğer sizlerin de satmak istediğiniz emlakınız veya kiraya vermek istediğiniz mülkünüz varsa bizimle alaka saxlayabilirsiniz. İzlediğiniz için öncelikle sizlere teşekkür ederim. Göz hakkınızı halal edin. Sizlere Mərdəkanda hovuzlu 11 sotinsinde tikilmiş bir mühteşem bir villanı təqdim edeceğim. Ekranlara yakın yerleşin. Sıxılmadan izleyeceğinize eminlik veririm. Çekilişi özüm etdiyim için hem etraflı hem de bütün xırdalıqlarına kimi sizleri məlumatlandıracağım. Hem alan hem satan için de hayırlı olsun. Az önce qeyd etdiyim kimi villa 11 sotinsinde tikilib. Çok güzel ve səliqəli həyəti var. Həyətində bir çox dekoratif ağızları var. Sizlere meşe abu havası yaşatacak. Gördüğünüz kimi sizlere tam formada kapıdan girdiğin zaman göreceğiniz mənzərəni təqdim edirəm. Çox gözəl dizaynla ve keyfiyyətli materiallarla təmir olunmuş bir evdir. Hovuz isə çox uzaqları Maldiv adalarına kimi aparacaq. Sərinləcək gözəl geniş bir hovuzu var. Uzunluğu 12 metr, eni isə 4 metrdən ibarətdir. İndi isə sizlere besetkanı təqdim edəcəm və besetkada neler olduğunu sizlere çəkib göstereceğim. Ailənizlə rahat dincələcəyiniz bir yerdir. Yay kuxnası var. Mangal başında istirahat sizlere zövq verəcək. Gördüğünüz kimi həyətin çox möhtəşəm bir görüntüsü var. Sözün əsl mənasında arzu olunacaq bir villadır. Gözəl dekoratif daşlarla mangal tikilib. Bura yay kuxnasıdır, yay mətbəxidir. Değerli izleyicilerimiz, kanalımıza abone olup beğenmeyi ve paylaşmayı unutmayın. İnşallah daha güzel videolarımızla, her bütçeye uygun evlerimizle karşınızda olacağız. En güzel üstün tarafı da bu hayatın odur ki, heç bir taraftan hayata karşı hayattakilerin evlerinin penceresi düşmür. En çok verilen suallardan biri de odur. İndi sizlere evin etrafını çekip göstereceğim. Bəli, güzel yaşıllıqdır. Bol oksijenli bir həyətdir. Əsl istirahat etmək üçün alınacaq bir mülkdür. Həyətində və ya villada heç bir təmir tikinti işinə ehtiyac yoxdur. Aldıqda rahat bir formada yerləşib istirahat edə biləcəyiniz bir həyətdir. Siz indi hal-hazırda həyətdə olan palmaları görürsünüz. Palma ağacları var. Düzənli olaraq həyətə bağban tərəfindən baxılır.
ağaclara qulluq olunur. İsitmə sistemi kombidir. Villanın arxa tərəfini sizlərə təqdim edirəm. Arxa tərəfində kombi yerləşir. Həyətin və villanın paket çıxarışı var. Sənədləri tam qaydasındadır. Rahatlıqla alqı-satqı yolu ilə satıla bilər. Torpaqda 5 sotunda tikili, 6 sotunda isə həyət olaraq qalıb. Allah Taala hər kəsə ev nəsib etsin. İnşallah. Dəyərli izləyicilərimiz, indi isə sizə villamızın otaqlarını təqdim edəcəm. Girişdən girdikdə sağ tərəfdə bizi geniş zal qarşılayır. Gözəl dizaynla təmir olunub. Bayaq dediyim kimi bütün əşyalar tam formada qalacaq. Dəyərli izləyicilər, nəzərdə çatdırım ki, villamız 2 mərtəbə üçün nəzərdə tutulub, alan şəxs istədiyi kimi 2-ci mərtəbədə tikə bilər. Gördüyünüz kimi sizlərə 1-ci yataq otağını təqdim edirəm. Bu yataq otağında özünə aid ayrı sanuzeli var. Toplam 300 kvadratdan ibarətdir. 4 otaq və 2 sanuzel var villanın daxilində. Həyətdə olan ikinci tikilidə isə 2 otaq və 1 kuxnadan ibarətdir. İndi bir azdan sizlərə həmin o tikilini də göstərəcəm. O tikili də müxtəlif məsəl üçün həyətində bağbanı olan, həyətində xadiməsi olan, onlar üçün nəzərdə tutulub tikilən bir tikilidir. O da təmirli, gözəl bir tikilidir. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. İndi sizlərə ikinci yataq otağını təqdim edəcəm. Otaqların hər biri olduqca geniş bir formadadır.
Değerli izleyicilerimiz, villamızın qiymətini sizlere çatdırmak istəyirəm. 420 min AZN satışa çıxarılıb. Təbii ki, real alıcıya endirim olunacaq. Villamızda olan 3-cü yataq otağını sizlere təqdim edirəm. Size tam geniş etraflı bir formada bütün her yerini çekip gösteririm ki daha etraflı bir düşünce ile malumat ile bizlerle alaqa saxlayasınız. İkinci sanuzeli sizlere təqdim edirəm. Bu ümumi sanuzel gelir. Evin giriş kapısıdır. Burası bütün hanımlarımızı maraqlandıran kuxnamızdır. Güzel, havalı, ışıklı bir kuxnadır. Eğer etraflı bilmek istediğiniz, öğrenmek istediğiniz, vermek istediğiniz her hansı bir sualınız varsa videoda qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz. Ətraflı sizə məlumat veriləcək. İndi isə həyətdə olan ikinci tikinti sizlərə təqdim edəcəm. Bura oturma otağıdır. Kuxnamızı görürsünüz hal-hazırda. Tam formada alıp yaşanası bir villadır. Hiçbir görülecek bir işi yoktu. Yatak otağını sizlere təqdim edirəm. Teşekkür ederim bizi izlediğiniz için. Kanalımıza abone olup beğenmeyi, paylaşmayı unutmayın. İnşallah güzel güzel videolarla sizlerin karşınızda olacağız.